Salam əziz şagirdlər, əziz balalar. Bugünkü dərsimiz 4-dən paralel aksiomu. Paralel düz xətlərin xassələri. Baxaq. Paralel aksiomu düz xəttin üzərində olmayan nöqtədən bu düz xəttə bir və yalnız bir paralel düz xətt çəkmək olar. Çəkirəm bir dənə düz xətt. Bu düz xətt üzərində olmayan bir nöqtə olsun. Məsələn bu A düz xətti, bu da A nöqtəsi. A nöqtəsindən A düz xəttinə bir dənə paralel çəkmək olar. Burada deyilir nə? A paraleldir B-yə. Paralel düz xəttlərin kəsən əmələ gətirdiyi bucaqların xassəsinə baxaq. İki paralel düz xəttin kəsən əmələ gətirdiyi daxili sərfəz bucaqlar bərabərdir. Bir də qaydım buna. Baxın buna. Deyək ki, bir A nöqtəsi üzərində bir dənə başqa bir düz xətt. Üzərində olan başqa bir nöqtəyə götürürəm. Məsələn, bir dənə C nöqtəsi. C nöqtəsinin A-ya bir dənə paralel çəkirəm. C paralel B-yə. İndi deyək ki, bu C nöqtəsindən A-ya bir dənə də xətt çəksə, ikinci bir xətt. Yəni, bundan fərqli çəkəndə artıq bu xəttlə bu xətt ona D yazıq. Paralel olmayacaq. Düz xətt sonsuzda axı. Haradasa gedib kəsişəcəklər. Ona görə düz xətt üzərində olmayan nöqtədən yalnız bir dənə, ya bu düz xəttdə bir və yalnız bir dənə paralel düz xətt çəkmək olar. Baxaq buna. Paralel düz xəttlərin kəsən əmələ gətirdiyi bucağın xassəsi. İki paralel düz xəttin kəsən əmələ gətirdiyi daxili çarpaz bucaqlar bərabərdir. Baxaq. Diqqət edin buna. Bunu bir dənə rahat yoldan izah edək. İspat oradadır. İspat özünüzü oxunu öyrənin. Deməli, mən yazın bunu loğru dilə sizə necə başa salım. Çəkirəm iki dənə paralel düz xətt. Bir dənə kəsən. A, B. Deməli, bizə deyir, əgər, yəni, A paraleldirsə B-yə, C kəsəndirsə, daxili çarpaz bucaqlar bərabərdir. Belə yazıq da, 1, 2, 3, 4, 5, 6, 7, 8 yazıq buna. Daxili çarpaz hansıdır? 3 ilə 6 və 4 ilə 5. Bucaq 4 ilə də bucaq 5 bərabərdir. İndi baxın, bundan əvvəlki dərsdən bunu fərqləndirin. Elə bu həmin dərs teoremi belə deyik də, tərsidir. Düz xətlərin paralel əlaməti. İki düz xəttin kəsən əmələ gətirir, daxili çarpaz bucaqlardırsa, bucaqlar bərabərsə, bu iki dənə düz xətt paraleldir. İndi çəkirəm iki dənə düz xətt. A, B. Bax, burada bilirəm ki, bunlar paraleldirlər. Bu da kəsəndir. Demək, daxili çarpazlar bərabərdir. 3 ilə 6 bərabərdir, 4 ilə 5 bərabərdir. İndi burada nə deyir? Bucaqları adlandıraq. Burada deyir ki, əgər daxili çarpazlar bərabərdirsə, yəni bucaq 3, bucaq 6-ya bərabər, bucaq 4, bucaq 5-ə bərabər olarsa, o zaman A B-yə paralel olar. Yəni fərqi yəqin anladınız. Burada deyir, daxili çarpı bucaqlar, bu bucaqlar bərabərdirsə, A ilə B paraleldirsə, bu bucaqlar bərabərdir. Burada isə deyir, bu bucaqlar bərabərdirsə, yəni bucaq 3 ilə bucaq 6, bucaq 4 ilə bucaq 5 bərabərdirsə, A ilə B bir-birinə paraleldir. İndi baxaq yenə başqa. Əgər A paraleldirsə B-yə olarsa, daxili bir tərəfli bucaqların cəmi 180-dir. Yəni bucaq 3 üstə gəlir, bucaq 5, 180 dərəcə. Bucaq 4 üstə gəl. Bucaq 6 da 180 dərəcə. İndi burada nə deyir? Bundan əvvəlki dərsdə. Əgər bucaq 3 üstə gəl, bucaq 5 180 dərəcədirsə və ya bucaq 4 ilə bucaq 6 daxili bir tərəfli bucaqlar 180 dərəcə olarsa A paraleldir B olar. Burada isə bu onlar. İndi baxaq uyğun bucaqlara. Bu birinci, bu ikinci, üçüncü. Uyğun bucaqlar. 1 ilə 5 uyğundur. 2 ilə 6. Belə deyək. Bax, 2 çöldə, 6 içərdə. 2 ilə 6, 4 ilə 8, 3 ilə 7. Deməli, əgər A paralel edirsə B-yə olarsa, deməli, bucaq 1 bərabər
Bucak 5'e. Bucak 2 beraber bucak 6'ya. Bucak 3 beraber bucak 7'ye. Bucak 4 beraber bucak 8 olar. Yani uygun bucaklar beraber olar. İndi burada eğer uygun bucaklar beraberdirsə 1 ile 5, 2 ile bucak 6, bucak 3 ile bucak 7, bucak 4 ile bucak 8 beraber olarsa A paraleldir B olar. Bu 3 tanesi ödənməyə ehtiyac yoxdur. Elə bir dənə 1 ilə 5 məsələn, bax 1 ilə 5 bərabər olsa qutardı getdi. Bu xəttlər olacaq paralel. Və yaxud burada A ilə B paraleldirsə elə məsələn 3 ilə 5 bir tərəflərin cəmi 180 olacaq. Məsələn 1 ilə 5 bərabər olacaq. 1 ilə 5 bərabərdirsə demək qalan onlara uyğun bucaqlar da nə? Belə deyir, qalan bərabərliklərin də hamısı ödənəcək. Bu belə. İndi baxaq davama. Düz xətt paralel düz xəttlərdən birinə perpendikulyardırsa, o birinə də perpendikulyardır. Çəkirəm 2 dənə paralel düz xətt. A paraleldir B-yə. Bir dənə C düz xətt çəkirəm. C düz xətti A-ya perpendikulyardırsa, onlar avtomatik olaraq B-yə də perpendikulyar olacaq. Çünki bax, bu bucaqlar uyğun bucaqlardır axı. Burada 90 dərəcə olsa, bu da 90 dərəcə olacaq. C B-yə də perpendikulyar olar. Sonra baxaq başqasına. Deyək ki, A düz xətti B düz xəttinə paraleldir. A paraleldir B-yə. C düz xətti də B-yə paraleldir. Deməli, A ilə C də paraleldir. Bu buna paraleldir, bu da buna. Deməli, A ilə C, A paralel C-yə, yəni A paralel B paralel C. Üçü də ödəndi. Başlayaq indi birinci çalışmadan. Görək bizim üçün hansı sürprizlər var. Birinci. Hər hansı A düz xətti çəkin. Çəkdim. Nisi sözü ki, bunu xətkini çəkməz. Və onun üzərində olmayan A nöqtəsini qeyd edin. Qeyd etdim. A nöqtəsindən keçən və A düz xəttinə paralel olan B düz xəttini çəkin. Və bir dənə B düz xətti çəkirəm. Oldu. A paralel oldu B-yə. Nömrə 2-yə baxaq. ABC üç bucağın C təpəsindən AB tərəfinə paralel düz xətt çəkin. Bir dənə ABC üç bucağı çəkirik. ABC. C təpəsindən AB-yə bir dənə paralel çəkirik. C nöqtəsindən AB-yə neçə paralel düz xətt çəkmək olur? Bir dənə. Bunu bir dənə A düz xətti qeyd edirəm. A oldu, paralel oldu AB-yə. Bir dənə nə üçün paralellik aksiyomuna görə baxın. Burada aksiyom var idi. Hara getdim? Paralellik aksiyomu düz xəttin üzərində olmayan nöqtədən bu düz xəttdə bir və yalnız bir paralel düz xətt çəkmək olar. Nə üçün? Paralellik aksiyomuna görə. Vəssalam. İndi baxaq üçüncüyə. Bir dəqiqə. A və B düz xətti paraleldir. A paraleldir B. M düz xətti A düz xəttini kəsir. M düz xətti A-nı kəsir. M düz xətti ilə B düz xəttinin qarşılıqlı vəziyyətini müəyyən edin. Deməli, M düz xətti kəsişir A düz xətti ilə. İki dənə paralel düz xəttdən, paralel düz xəttin birini kəsirsə, digərini də kəsəcək. Çünki düz xətt sonsuzdur axı. Deməli, M düz xətti kəsişir B düz xətti ilə. Vəssalam. Çarı 7. Cavabı da əsaslandırır. Bu dördüncü, bu dördüncü. Siz yazarsınız. Bu boydan oxuyan, kimdə oxuyan. Nömrə 5-i yazıram. Şəkli bir dənə çəkək. 1, 2, 3, 4, 5, 6,
7. Bunu niye böyle verdi? 5, 6, 7, 8 verir. Bunu 1, 2, 3, 4 yazmaktan. Burada 3, burada 4 yazmaktan. Böyle garibe yazınlar. A bende. Bucak 4 beraber 50 derece. Bucak 6'ını tapın. Bakın. Anan bir paralel. Bucak 4 ile bucak 6 daxili çarpaz olduğundan beraberdir. Beraber bucak 4. O da oldu 50 derece. Niye göre? Daxili çarpaz bucaklardır. Qısa yazdım ben sana. B bende. Bucak 1 beraber 172 derece. Bakın artık bu getdi işinə. Bu 50 derecenin buna aidiyyeti yoxdur. Bizə deyir bucak 5 ve bucak 7'ni tapın. Bakın bura. Bucak 1 ile bucak 5. Uyğun bucaklardır. Biri çöldə, biri içərdə. Bucak 5, bucak 1'e beraber olur 172 derece. Uyğun bucaklardır. Bunu yazdıq. Sonra indi bucak 7'ni tapaq. Bucak 7 ile bucak 5 qonşudur. İkisinin cəmi 180. Bucak 7 üstə gəl bucak 5 beraber 180 derece. Bucak 7 beraber 180 derece çıx bucak 5'e. O da beraber 180 derece çıx. Bucak 5, yani 172 derece. 180'e 172 çıxırıq 8 derece. Ne cür bucaklardır bunlar? Qonşu bucaklardır. Bu da oldu B bendi. İndi C bendini yazaq. 1, 2, 3, 4. 5, 6, 7, 8. A paralel B'ye. C bende. Bucak 5 çıx. Bucak 2 beraber 44 derece olarsa bucak 8'i tapın. Bakın bura. Bucak 2 ile bucak 4 beraberdir. Düzdür mü? Niye? Karşılıklı bucaklar. Veya bucak 2 ile bucak 6 beraberdir. Bucak 2 ile bucak 6 oldu. Uyğun bucaklar. Uyğun bucaklar. İndi bakalım. Bucak 5 ile bucak 6. Demek ha, bucak 5 çıx. Bucak 2 bir de yazayım. Bucak 2 ile bucak 6 beraberdir. 6'ını yazdım. Bak 2'nin yerine. Oldu bucak 5, çıx bucak 6, beraber 44 derece. Bucak 5 ile bucak 6 qonşu bucaklardır. Bunların cəmi 180'dir. Üstə gəl bucak 6, beraber 180 derece. Biz bucak 5 tapsaq, bucak 8 taparıq. 5 ile 8 eyni daxı. Baxıram ki, bucak 8 düz değil mi? Elə 5'in yerine baxıram 8 yaza bilərəm. Bunu elə 8 eləyim geçsin. 5'in yerine 8 yazdım. Biraz da işimi rahatlaştırdım. İndi üst üste toplayıram. Bucak 8 ile bucak 8 toplasam 2 tane bucak 8 eniyer. Şagird elə bilir ki mesela bucak 8 üstü yer bucak 8 beraber olar bucak 16. Olmaz. Olabilmez. Elə bir ki 8 nömrəli adamdan 8 nömrəli adam toplayır. 2 tane 8 nömrəli adam olur. Bak bu cür fikirləşir. Yoxsa 2 dənə 8 nömrəli futbolçunu toplasaq 16 nömrəli futbol çalmırıq ki, düz deyilmi? İndi davam edeyim. Toplayanda 6'lar getdi. Mənfi ilə 1 mənfi 1 müsbətdə axı. Oldu bunların cəmi 0. 44'ün üzərində də 180 gəlir, elir 224 dərəcə. Bucaq 8 bərabər 224 dərəcəni bölürəm 2-yə. Burada 2 vur var ona görə. 112 dərəcə. Və salam. İndi bunu C bəndini yazaq. Bucaq 3 beraber 5 vur. Bucaq 7'ye. Bucaq 7'ni götürək alfa. Bucaq 3 ile beraber 5 vurulsun. Alfa olacaq. 3 ile 7'nin halına baxaq. Baxın bura. Bizə deyin neyi tap? Bucaq 3 ve bucaq 7'ni tapın. Bucaq 3 ile bucaq 8 bir-birinə beraberdir. Değil mi? Demek bucak 3 beraber bucak 8 o da beraber 5 alfa. İndi bakıram ki 7 ile bucak 7 ile bucak 8'in cəmi 180.
Uzaq 7-nin yerinə yazıram alfa. Uzaq 8-nin də yerinə yazıram 5 alfa. Alfa üstə gəl 5 alfa. Ay, belə edeyim. 180 dərəcə. Alfa ilə 5 alfanı toplayıram 6 alfa. 180 dərəcəni bölürəm 6-ya 30 dərəcədir. Bunu tapdıq. Biz hansı bucağı tapdıq? Bucağı 7-ni alfadan. Bucaq 3 nəyə bərabərdir? 5 alfaya. 5 vur 30 dərəcə. 150 dərəcə. Vəssalam, bitdi. 2 paralel düz xəttin kəsən əmələ gətirdi 2 çarpaz bucağın cəmi. Sözsüz ki, yəqin daxili çarpaz bucaqdan gedir. Xaric də olar. Hə. 2 çarpaz bucağın cəmi 150 dərəcə olarsa, bu bucaqların hər biri neçə dərəcə olar? 2 dənə paralel düz xəttin kəsən əmələ gətirdi 2 dənə bu çarpaz bucaqların cəmi. Çarpaz bucaqlar bərabər olur axı. Deməli 2 alfa, 2 alfa bərabər 150 dərəcə. Alfa bərabər 150 dərəcəni bölürəm 2-yə 75 dərəcə. Bu bucaqların hər biri olacaq 75 dərəcə. Bu bucaqlara qonşu olan bucağın dərəcə ölçüsünə qədər olur. Bunların qonşusu betdə olsun. Alfa üstə gəl betdə 180-dir. Qonşu bucaqlarda axı. Betdanı tapmaq üçün 180 dərəcədən çıxıram alfanı. 180 dərəcədən çıxıram nəyi? 75 dərəcəni. O deyir 105 dərəcə. Vəssalam. Bunun alfa oldu nə? 75. Betta da oldu 105. Hər ikisini tapdıq. Sonra hər hansı iki paralel və onları kəsən bir düz xətt çəkin. Transporter vasitəsilə ötün. Yox, bunu siz çəkib özünüzdə ölçərsiniz. Yazaq 8-cini. Demək belə şəkil verilib. Hamısını yazdım, hə. Yazaq da A, B, C, D düz xətləri verilib. A, B, C, D düz xətlərin qarşılıqlı vəziyyətini təyin edir. Yəni, hansılar paraleldir, hansılar paralel deyil, yəni kəsişir. Baxaq. Və bucaq altını tapaq. Bucaq 1, 103 dərəcə. Bura yazarım 103 dərəcə. Bucaq 7-yə yazır 77 dərəcə. Bucaq 6-ya yazıq alfa. Bucaq 3-ə yazıb 65 dərəcə. Bura 65-dirsə, bu da 65-dir. Üzbəüzdə axı. Bura 77 dərəcədirsə, bura da 77 dərəcədir. Çünki qarışıqlı bucaqlardır. Baxıram, bu ikisinin cəmi 180 eləyir. 103 üstə gəl 77. 180 eləyir, düz deyilmi? Deməli, bununla bu bərabər deyə burada bucaq 7 yaza bilərəm də. Deməli, bucaq 1 üstə gəl, bucaq 7 bərabər 180 dərəcə. Demək, daxili bir təhvili cəmi 180 oldu. Demək, A ilə B paraleldir. Deməli, A paralel oldu B-yə. Bunu tapdıq. Bir cavab bu. İndi C ilə D-yə baxaq. Bucaq 6-nı necə taparam? Bucaq 7-nin qonşusudur. Bu ikisinin cəmi 180-dir. Yəni, bucaq 6 nəyə bərabərdir? 180 dərəcədən çıxıram. 77 dərəcəni. O deyir nə? 103 dərəcə. Bucaq 6-nı da tapdım. Bir dənə cavab burada. Yəni, alfabet bu oldu 103 dərəcə. Bununla bu, məsələn, şəkildə paralel oxşamır. Amma ola bilsin ki, paraleldə, məsələn, deyək. Görək nə olur. Bu ikisinin cəminə baxaq. Bu şəkildə belə baxıram. 103 üstə qəl 65. Bura 3, bucaq 3 isə burada 3 yaza bilərəm. 103 üstə qəl 65. Yəni, bucaq 1 üstə qəl, bucaq 3. Bərabər neçə eləyir? 103 dərəcə. Üstə qəl 65 dərəcə eləyir. 168 dərəcə. 180 dərəcədən fərqli cavab alındı. Demək, nəbə belə baxıram. Demək, C ilə D paralel deyil. C və D nə oldu? Paralel deyil. C kəsişir D ilə. Baxaq, bucaq 6-nı tapdıq. Cavabımız o, bucaq 6 bərabər 103 dərəcə.
A paralel oldu B'ye. A kesişir C'nen. Sonra A kesişir D'nen. Birine paralel de o birine kesişir. Sonra C ile D'nen kesişir. A kesişir C'ni yazmışıq. Lab C kesişir A da yazıq. C kesişir B de yazıq. Ve B'de kesişir D'nen yazıq da cürbəcür formaların hamısını yazdıq getdi. Cevap oldu bu. Geçek diğerlerine. Baxaq 9'a. Şekil verilib. BCA 53 derece. BCA. Bize deyir DAC'ni tapın. Bu xatla bu xatın paralelini verib. Ve YD paralel yazmamışam onu. YD paraleldir BC'ye. Bu xatla bu xat paraleldirsə, demek bu bucaqla buradaki bucaq bərabərdir. DAC bucağı bərabər bucaq BCA'ya. O da bərabər 53 dərəcəyə. B bəndini yazaq. Bucaq ABC bərabər 71 dərəcə. Əziz şəkildə, məsələn, mən bunu yazdım. Siz başlayın, özünüz həll edin. Özünüz bunu həll edin. Həll edəndən sonra yoxlayın, görün. Videoya izaha baxın, görün düz yazmışsınız, yoxsa səhv yazmışsınız. Şimdi bu 53'ü daha sileyim, şəkli bir də çəkmək istəmirəm. Çünki bu 53'ün artıq bunun buna aidiyyəti yoxdur. Elə bir şəkli yenidən çəkdim. Siz bunu yazandan sonra dəftərdə qarılamayın. Şəkli yenidən çəkin. ABC 71 dərəcə. ABC. Bucaq DAB-ni tapın. Bucaq DAB bərabər sual. Buraya 71 dərəcədirsə çarpaz. Bu da olacaq 71 dərəcə. İndi biz baxın. DAB bucağı. Bunu götürürüm alfa. Onu da bax. Alfa ile 71 dərəcə qonşudur, düz değil mi? Alfanı tapmaq için 180 dərəcədən çıxıram 71 dərəcəni. O deyilir neçə? 109 dərəcə. Və salam. Baxaq növbətiyə. ABC 71 dərəcə. Demek bu da oldu 71 dərəcə. DAC 30 dərəcə. DAC 30 dərəcə. Bizden CAB'ni istəyir. CAB bucağı. Ortadakı A hərfidir. Buraya yazarım alfa. Bu üçünün cəmi 180 deyir. Çünki bu düz xəttdir. 71 dərəcə. Üstə qalə alfa, üstə qalə 30 dərəcə. Bərabər 180 dərəcə. Alfa nəyə bərabər buradan? 180-dən çıx 30. Çıx 71. 180-dən elə bir ki 101 çıxıram. Elə 79 dərəcə. Çıxıram 30'u 150, 150'den de 71 çıxıram 79 dərəcə. Və salam. Bucaq CAB bərabər 79 dərəcə. Bunun çevrəni yazaq. CAB bərabər 65 dərəcə. Bucaq ABC bərabər 45 dərəcə. Bucaq DAC-ni tapaq. Yine şekli çekek yeniden. CAB 65. CAB. Bu 65 derece. ABC 45. ABC 45. Bu 45 ise demek burada 45 derecedir. Bizden DAC'nin alfanı istiyor. Yine bu üçünün cemi 180'dir. 45 dərəcə, üstə gəl 65 dərəcə, üstə gəl alfa bərabər 180 dərəcə. Alfa 45-in üstünə 65 gələndə 110 dərəcə eləyir. 180 dərəcədən 110 dərəcədən çıxıram. 70 dərəcə. Demə bucaq DAC bərabər nəyə? 70 dərəcəyə. 9-un D bəndini sizin özünüz həll edin. Demek 10-cu çalışmada. ABC'de paralelogram verilib. Bucaq A'nı verib 88 dərəcə. Digər bucaqları tapaq.
Paralelogramda bilirik ki, məsələn, qarşı tərəfində paralel misal, AD ilə BC paraleldir. AD bərabər BC, AD paralel BC. Paraleldirsə, demək bu iki dənə bucaq daxili bir tərəfli bucaq olacaq. Bucaq B üstə gəl, bucaq A bərabər 180 dərəcə. Bucaq B üstə gəl, A'nın yerinə yazırım 88 dərəcə. 180 dərəcə. Buradan bucaq B bərabər 180-dən çıxıram. 88 eləyir 92 dərəcə. Bunu tapdıq. İndi baxaq belə. AB ilə də CD paraleldir. Demək yenə bu ikisinin cəmidə nə olacaq? Bu ikisi daxili bir tərəfli. 180-dən də 88 çıxıram, bu da oldu 92 dərəcə. Bu ikisi də daxili bir tərəfli bucaqdır. Elə ki baxın. Belə olanda nə olur da? Bu bucağınla bu bucağın cəmi 180 olurdu. Bura 92 olsa bura olur. Belə deyək, bura 88 olsa iti bucağı yazıq. Bu olur 92. Bura 92 dərəcə olsa bura olur 88 dərəcə. Deməli bu 92 olanda bu da oldu 88 dərəcə. Nə biraz bərbad alın da. 92 dərəcə 88 dərəcə. Deməli bucaq C bərabər 88 dərəcə, bucaq D bərabər 92 dərəcə. Vəssalam. Tapdıq. Sonra yazaq nömrə 11-də. Bu 7x-dir. Bu da 2x deyil. 75 dərəcə. Bu bucaqla bu bucaq bərabərdir. Qarşılıqda ona görə. Bu bucaqla da bu bucaq bərabərdir. 2x deyil 75 dərəcə. Baxıram çarpaz bucaqlardır. Demək bu ikisi bir-birinə bərabər olacaq. 7x bərabər 2x deyil 75 dərəcəyə. 7x çıx 2x bərabər 75 dərəcə. 5x bərabər 75 dərəcə. X bərabər 75-i bölürəm 5-ə. Yenir 15 dərəcə. Bizə deyir, hə, bu xəttlər demədik. Deyir, A ilə B paraleldir. C kəsən. Birincidən tapdıq. Bizə deyir ki, bu xəttlər arasındakı bucaqları təyin edin. 7x nə olacaq? 7 vur x. Yəni 7 vur 15. 105 dərəcə. Demək bura nə oldu? 105. 105. 105-in qonşusu. 180 dərəcədən çıxıram 105 dərəcəni. Eləyir 75 dərəcə. Bucaqlar nə oldu? 105 və 75 dərəcə. Baxaq ikincisinə. Bura 4x üstə qədər 72 isə bu da olacaq. 4x üstə qədər 72 dərəcə. Çünki qarışıqlıdır. Bu ikisi daxili bir tərəfli, düzdürmü? Bu ikisinin cəmi 180 olacaq. Bax, belə baxsaq. Bu iki dənə bucağın cəmi 180 olur. 6x çıx 32 dərəcə. Üstə gəl 4x üstə qədər 72 dərəcə. Bərabər 180 dərəcəyə. 6x ilə 4x eləyir 10x. 72-dən 32-ni çıxıram 40 bərabər 180. 10x bərabər 180-dən çıxıram 40-ı 140 dərəcə. 140-ı da bölürəm ona 14 dərəcə. İndi bizə deyir bucağı təyin elə. 6x çıx 32 bərabər 6 vur 14, x 14-də axı çıx 32. 6-nı 14-də vururam 84 dərəcə çıx 32 dərəcə 52 dərəcə. Demək bu bucaqla bu bucaq eynidir axı, oldu 52 dərəcə. 52-nin qonşusunu tapaq. 180 dərəcədən çıxanda 52 dərəcəni, 180-dən 50 çıxıram, 130 adı 2. 128 dərəcə. Demək biri oldu 52 dərəcə, digəri oldu 128 dərəcə. O biri bucaqlardır, yəni 52-128 gedəcək. Baxaq üçüncüsünə. Bu bucaqla, belə deyək, bu bucaqla bu bucaq. Eynidir. 125 dərəcə çıx x. Daxili bir tərəfli bucaq olduğundan cəmləri 180-dir. Yəni 125 dərəcə çıx x. Üstə gəl. 5x çıx 25 dərəcə. Bərabər 180 dərəcə.
125'den 25 çıxırım 100 dərəcə. X ilə 5x toplasaq eləyir müsbət 4x. 180'dən çıxdım 100'ü 80. 80'da bölürəm 4'ə 20 dərəcə. Bucağın biri 125 çıx x'dir. 125 çıx x, yəni 20. 105 dərəcə. Digər bucağı ise olacaq 180 dərəcə çıx 105 dərəcə. O da 75 dərəcə. Deməli biri oldu 105, digəri oldu 75 dərəcə. Figürü verib. Deyir bu xəttlərdən hansı A düz xəttinə paralel olar? MOB 93,2 dərəcə. ABO var, KBO var, OMZ var. Baxıram bunun üzərində buna bərabər heç biri yoxdur. Bunun üzərinə hansı ədəd gələndə 180 deyir. Baxıram ki bununla bunu toplayanda bərabər eləyəcəklə 180 dərəcə. Deməli ABO ABO oldu nə? 86,8 dərəcə. Demək AB ilə bu xətt paraleldir, amma AB burada əyri gedir axı. O zaman belə çəkəcəm AB-ni, baxın. Bu A düz xətti. Bunu AB götürəcəm. O birilər də belədir. Bu olur K, bu da olur C. Deməli AB ilə A oldu paralel. Çünki bu bucaqla bu 93,2 dərəcədir. Bu isə 86,8 dərəcə. Deməli AB paralel oldu nəyə? A düz xəttinə. Salam. Bu belə. Deməli AB ilə C-də kəsişir. O nöqtəsində yarıya bölünür. Deməli bura ilə bura bərabərdir, bura ilə bura. İspat et. Nəyi isbat edək? AC paralel BD-yə. Baxaq. AC ilə BD-nin bu ikisinin paralelliyini isbat edək. Baxın, bu tərəflə bu tərəf bərabər, bu tərəflə bu tərəf. Aradakı bucaqlar bərabər. Bu iki dənə üç bucaq oldu bərabər. Üç bucaq AOC bərabər oldu. AO ilə BO bərabərdir. Bərabər üç bucaq BOD-yə. Deməli A bucağı ilə B bucağı bərabərdir. C bucağı ilə D bucağı bərabərdir. Baxın A ilə B çarpazdır, düzdürmü? Təsəvvür edək bu xəttə bax belə uzandı. A ilə B çarpaz. Deməli daxili çarpaz bucaqlar bərabər oldu? Bəli. Deməli bucaq A bərabər oldu bucaq B-yə, bucaq C bərabər oldu bucaq D-yə. Daxili çarpaz bucaq olduqlarına görə deməli AC paralel BD isbat olundu. Əs-salam. MNKL trapesiyasında M135 bucaq N45. Deməli M kör bucaqdır. Kör bucaq budur 135 dərəcə. İti bucaq da budur 45 dərəcə. Deməli MNKL L45, M135. Paralel tərəfləri göstərin. Trapesiyada oturacaqlar paraleldir. M-in paralel olacaq K ilə və ya LK-ya. Baxaq 15-ə. Baxaq 15-ci çalışmaya. Burada bəzi düsturlar sizə yazdırın. Baxın bura. Deməli A paraleldirsə B-yə, X, alfa və beta. X bərabər olur nə? Alfa üstü qəl beta-yə. Deməli burada X nəyə bərabər olacaq? 30 dərəcə üstü qəl 20 dərəcə. O da bərabər 50 dərəcə. İndi 15-in bu A bəndi idi, indi B bəndi. Yəni ikincisinə baxaq daha doğrusu. Bura 140 dərəcə, bu 110 dərəcə, bu da X.
Bilirik de. Yaxşı olmadı. Eybi yox. Bu düsturda yadınızda saxlayan. Bunu alfa götürürüm. Bunu bitti. Bunu x. Şərtlə ki, A'la B paralel olsun. Bu ikisi necə paralel olur? Yəni bunun uzantısı budur. Bunun da uzantısı budur. A paralel B olsun. Burada da bunu A, bunu B verib. A paralel isə B'ye. X bərabər. Alfa üstü qədər bitti çıx. 180 dərəcə. Bu ikisinin cəmindən çıxır 180-dadır. Deməli burada x bərabər 110 üstə gəlir 140. Çıx 180 dərəcə. Bu deyir neçə? 70 dərəcə. Deməli burada x bərabər 50 dərəcə oldu. Burada isə 70 dərəcə. Əziz şagirdlər, başqa videolardan da xəbərdar olmaq istəyirsinizsə kanala abunə olmağı unutmayın. Çalışın, siz öyrəndinizsə yoldaşlarınıza da xəbər edin. Onlar da bunu öyrənsin. Videonun ətrində çıxmasını istəsəz, like etməyi, rəy yazmağı unutmayın. Ki, o zaman ətrində çıxar, başqaları da bu videoları görüb faydalanır. Sağ olun, Allah amanında.